Salam əziz tamaşaçılar, sizi misra verilişinin növbəti buraxılışından salamlayırıq. Qonağımız dadaşın yamandı halı, qapılıb qalıb özündə, mənə təb verey ilahi, ki çıxım özüm özümdən, beytinin müəllifi, gözəl şair, Rəzəvi Şeir Festivalının qalibi, Azərbaycan Yazçılar Birliyinin üzvi Gülbala dadaşdı. Onun öz yaradıcılığı və onun yaradıcılığına təsir göstərən müasir ustadlar və klassiklərin haqqında danışacağıq. Xoş gəlmişsən dadaş. Xoş gördük Kamal. Dəvət üçün təşəkkür edirəm, təqdimat üçün təşəkkür edirəm. Verişin də xeyirli, uğurlu, baxımlı olsun inşallah. Ümid edirik, baxımlı olacaq. Mən də təşəkkürümü bildirirəm ki, vaxt ayırıb gəlmisən, bilirəm gərgin işlərində sənin. Bir əvvəl gənclərin arasında ən tez-tez adı çəkilən adamlardan biriydin. Xüsusən ustadımız Hacı Ələmdar Mahir sənin adını çəkirdənmişə. Mən heç sən olmayan yerlərdə də, səni tanımayanda da mən onun dilindən sənin adını eşitmişdim. Elə ona görə qayıtmaq istəyərdim Yaradılovun o dövrlərinə ki, şövqlü dövrləri olur insanların gənc yaşlarında. Elə həmən dövrlərdən danışaq, necə oldu, onlarla tanışdığın, sonra puxtələşməyində ustadların rolu. Kamal, lap ibtidaya qayıdaq, amma qayıtmamışdan əvvəl hələ də tam qocalmamışıq. Cavanlıq deyirsən. Və hələ də maşallah cavanlıq, hələ çox gedməyib yaşımız, amma çox itirdiyimiz vaxtlar oldu. Yəni, hamı kimi normal aldı. Yəni, bunlar bəhanələr olardı, desək ki, nəmi filan işə başım qarışdı. Deməli, o hansısa bir işə başım qarışmalı idi ki, başım qarışdı. Belə deyək də, Kamal, mənim rəhmətli Hacı Ələmdar Mahirlə tanışdığım 2007-ci ilə təsadüf edir şəxsi tanışlığımız. O da bizim dostumuz, düzdə ədəbiyyat onun üçün ən sonuncu cərgədədir, Mirbədəl Sadiq. Onu hamı tanıyır, ədəbi mühitdə olan insanların, yəni məxsusən də klassik şeir janrında olanların, demək olar ki, Mirbədəli tanımayan yoxdur. İndi bizdən sonra gələnlər, indi gənclər də var, onları deyə bilmərəm. Onlar da ən azı iki misrasını bilirlər əzbərdən. Bəli. Deməli, Mirbədəlin vasitəsi ilə bizim olub tanışdığımız, amma tanışdığımızdan əvvəl təxminən 2005-ci illərdə Vahid Poeziya Evi vasitəsi ilə təmasım yaranıb ədəb mühitlə. Orada rəhmətli Həkim Qəni, Ənvər Nəzərli, Allah ona qəni-qəni rəhmət eləsin. Bu arada mən özümə 3 ustad bilirəm. İbtidaim Hacı Səyyar olub, indi də davam eləyir. Növbətilər Hacı Ələmdar Mahirlə, Ənvər Nəzərlinin təsiri çox güclü olub mənim üzərimdə. Təsir nöqtələri həm yaradıcılığımda, həm həyata baxışımda. 2007-ci ildə Hacı Ələmdar Mahirlə bizim tanışlığımız Vahid Poeziyevində o məclisdən sonraki bir yığıncaqlar olurdu. Orada başladı. Mirbədəl məni ona təqdim elədi. Onu bir neçə qəzəl səsləndirdim. O mənlə telefon nömrəsini gətirdi. Sonra mənə öz göstərişlərin, təkliflərin, iradlarını bildirdi. O qəzəllər onun diqqətini cəlb eləyən qəzəllərdə. Bəli, diqqətini ki, cəlb elədi, dedi, bizə o belə gənclər lazımdır. O biraz da mənə, belə deyək, stimul verdi, həvəs verdi. Mən o vaxta qədər bəlkə də ədəbiyyata ciddi baxmırdım. Ondan sonra ölkə hüdudlarından kənarda da 2008-ci ildə iştirak elədiyi oynan bir yerdə, sonra 2009-da da belə, ondan sonra da mütədami olaraq həftədə bir dəfə ən azı görüşlərimiz olurdu, hansısa bir məclislər vasitəsi ilə. Yay vaxtlarında Ənvər Nəzərinin bağına yığılırdıq. Gözəl söhbətlər olurdu. Allah onların hər ikisinə qəni-qəni rəhmət eləsin. Deyir, yer versə yarı mən tək ətşanı kölgəsində rahat olub çıxardım bir yanı kölgəsində. İzzət şərəf tapıncan namərdilər yanında. Xoşdur qədalıq etmək mərdana kölgəsində. Allah rəhmət etsin, Hacı Ələmdar elə bir şəkil çəkib burada. Bir vadi vəfa var. Rüyada görmüşəm mən, məstanələr yatıbdır, məstanə kölgəsində. Allah rəhmət etsin. Allah qəni-qəni rəhmət etsin, Allah Ənvər müəllimə də qəni-qəni rəhmət etsin. Məsələn, bax, mən Hacı Ələmdardan şeirin belə deyək də,
yani öz dilimizdə danışsaq, texnikalarını öyrəndik. Həm onun yaradıcılığından, Ələmdarı mən tanımayana qədər onun yaradıcılığı ilə mən tanış idim. Təbii ki, o da səyyarın vasitəsilə səyyar demişdi ki, yəni Ənvər müəllimdir, Hacı Ələmdardır, bunlar bizim klassik şeirin müasirlərimizdən mühüm insanlarıdır. Şükürlər olsun ki, mənə də nəsib oldu. Mən sözün həqiqi mənasında qürur duyuram ki, mən o kişiləri tanımışam, o kişilərlə təmasda olmuşam. O kişilərin belə deyək də təsiri olub mənim yaradıcılığımda. Allah Ənvər müəllimə də rəhmət etsin, onun bağında maraqlı söhbətlər olurdu. O 60 yaşından sonra başlayıb qəzəl yazmağa. Yəni tanınmış bir nəslin evladıdır. Həslən Şamaxı rayonundandır. O da deyir, çəkə bilsəydim əgər mən bütün aləm qəmini qurtarardım qəməlindən bu bəşər aləmini. Ya və yaxud Azərbaycan dilində daha səlis deyənlərdən mən deyərdim bəlkə də birincisi Ənvər müəllim idi. Yəni öz dövrünə uyğun. Deyir, boş sanma mənim könlümü, dərya var içində. Tufanlı məhəbbət, dəli sevda var içində. Dünyaya sığışmır ürəyim eşqə düşəndən. Dünya nə gərəkdir ona? Dünya var içində. Allah rəhmət etsin bu kişilərə. Amma çox təəssüf hissi ilə deyirəm ki, amma bugünkü gündə bu kişilər anılmır, bu kişilər təbliğ olunmur. İndi bunu sən tanıyırsan, mən tanıyıram. Bizim pakaleniya tanıyır bunu. Bizim, amma bizdən sonra gələnə, məsələn, mən bəzilərinə demişəm, Ənvər müəllim haqqında heç, yaradıcılığı haqqında heç olan təsəvvürləri yoxdur. O Nəsimi filmində bir söz deyir, Nəsimi obrazı ki, gedən cismim deyir, ruhum sizinlə deyir. O kişilərin də gedən cisimləri deyir, anılmayanda adlarıdır. Bəli. Əslində ölməyiblər ki, yaşayırlar, bəli. Sənin yaradıcılığında bəli. Yaşayırlar, bəli, bəli, bəli. Səndən bəhrələnən bəlkə gələcəkdə kimlər olacaq, hələ qocalmamsan qocalanda, İnşallah. Onların yaradıcılığında da onların da rolları olacaq. Yəni, insan əgər nəsə qoyub gedirsə, nəsə bir yaxşı əməl qoyub gedirsə, o itmir, əbədidir. Bir də indi tanımayanlar üçün bir şey demək istəyərdim Ənvər müəllim ki, bizim məşhur şərqşünasımız, akademikimiz Vasim Məmmədəliyev fars dilini Ənvər müəllimdən öyrənmişdi. Özü də bunu dəfələrlə bəli, bəli. Vurğulayıb verilişlərdə. Özü də onun atası və əmsi represiya qurban olmuşdular. Əşrəf Nəzərli, amma əmsinin adı yadımdan çıxdı. Kürdəxanada məktəbdə dərs deyirmiş Ənvər müəllim. Vasim müəllim şagird olurdu. Gizdin o qorxulu dövrlərdə qapını güdə-güdə 3-4 nəfər fəhimli tələbəyə, şagirdə seçib fars dilini öyrənmişdi. Yəni, Vasim müəllim də dəfələrlə vurğulamışdı bunu ki, yəni, müəyyən mənada o kişinin çörəyini yeyirəm. Allah rəhmət etsin hər ikisinə. Amin, amin. Yəni, yox, məsələn, Ənvər müəllimlə, mən elə Hacı Ələmdar Mahirlə tanışlığımız başlamamışdı. Belə 2005-2006-cı illər olardı. Həftədə bir dəfə olurdu. Orada Allah həkim Qəniyə də rəhmət eləsin. Onun da xidmətləri olub ədəbiyyatımızda. Hətta Füzulinin 100 qəzəlini rus dilində, əruz vəzində tərcümə edib. Təəssüf olsun ki, bugünkü gündə o kitablar bizim əlimizdə yoxdur. Kimlərinsə də əlində varsa da, onlar da yəqin ki, dünyalarını dəyişiblər, öz yaşıdları olub. Ümid edirik ki, açansa o kitablar keçər əlimizdə, bizlər də nəsə bir xidmət eləyərik. İndi inşallah gələcəkdə elə bizim də boynumuza missiyalar düşürük ki, biz bu adların sadaladığımız ustadların mütləq ki təbliğ eləməliyi olan yaradıcılığını. Çünki gələcək nəsilə mütləq bir, onlar artıq bir keçiddilər, bir mərhələdilər ədəbi mühitdə. Necə ki, vahid keçidə çevrildi, bunlar da Hacı Maildir, Allah bunlara rəhmət eləsin. Deməli, Ənvər müəllimlə bağlı bir maraqlı bir xatirəmiz də var. İndi adını çəkməyəcəm, Allah rəhmət eləsin. Biz orada şeir deyəndə, mənə yox, bir başqa dostumuza, o da indi ədəbiyyatla məşğul deyil. Ona bir şiddətli şəkildə irad bildirdi ki, bunu sən yazmamısan, bu ustad namədir. Onda Ənvər müəllim durdu, uşağı müdafiə elədi, məni müdafiə elədi, onu müdafiə elədi ki, dedi, siz burada heç düzgün mövqeydə deyilsiniz. Həkim Qəniyə də, Allah rəhmət etsin, ikisi də haqq dünyada da Həkim Qəniyə də öz iradını bildirdi. De, Hacı Mail, Rüstəm, Samit necə gəncləri yetişdirdilər. Bugünkü gündə Allah can sağlığı versin. İstər bizim Hacı Arif Buzovnalı olsun, istər Hacı Səyyar olsun, istər Axund Ağzər olsun,
istər İlqar Fəhmi olsun, istər Cəsur Nar olsun. O bunların beşinin dadını onlar üçün çəkdi ki, həmin ədəbi mühitin bəhrələridir bunlar. İndi bax bu gənclər də həmin o uşaqların bəhrələridir. İndi Hacı Ələmdar Mahirdən danışdım. Onun bir misrası var idi ki, bir dəlildir hər kəsin əşarı istedadına. Bəli. Bir dənə elə sənin əşarından istəyərdim. Eşidək ki, mən bilirəm sən necə gözəl şairsən. Allah var eləsin. Bir tanımayanlar da tanısınlar, eşitməyənlər. Verişdə istəyərdim ki, ilk öncə elə Peyğəmbər sallallahu aleyhi ve sellemdən bir gəzəl deyim. Onun bərəkəti ilə də verilişimizin İnşallah, o birisi dəqiqələri İnşallah. Ana bətnində olarkən ona dünya demişəm. Ana bətnində olarkən ona dünya demişəm. Leki dünyaya gələndən sonra üqba demişəm. O zaman ki, hələ dünya yox idi, var idi o. O zaman ki, hələ dünya yox idi, var idi o. Yoxdur ondan, ona yalnız onu həmta demişəm. Qədəmin öpdüyü mansı yerə qoymuş qədəmin, qədəmin öpdüyü mansı yerə qoymuş qədəmin, o mübarək yerə mən cənnət məva demişəm. Nə qədər pak idi cismi, o qədər ruhu da saf, ondan ötürü ona torpaq, ona dərya demişəm. Adəmə canını qurban demək olmaz dedilər. Dedim olmaz bilirəm, neyniyim amma demişəm. Cəmdi. Cəmdi Quranda Zəbur, Tövratu İncil. Bu səbəb ona Davud, ona Musa, ona İsa demişəm. Xoş mənim halıma ki, şəninə Peyğəmbərimin bu zəif təbim ilə bir neçə misra demişəm. Allah əzrim versin. Amin, amin Kamal cümləmizin. Bu eyni qafiyə ilə elə bayaq Mirbədəl Sadiqin adını çəkdən. Onun belə bir qəzəli var idi elə Peyğəmbərimiz haqqında ki, deyir, sən olmusan deyə dünyada hörmətim var. Hörmətim deyir, əgər ki, qəlbidir İslam, qanı sənsən, sən. Sənin döyüşlərinin qəhrəmanı Heydərdir, onun döyüşlərinin qəhrəmanı sənsən, sən. Yəqinivin qanadı köylərə apardı səni, bir an içində gəzən asimanı sənsən, sən. Belə bir hədis var Peyğəmbər salavatullardan soruşublar ki, ya Rəsulallah deyirlər, Həzrəti İsa aleyhissalam suyun üzündə gezir. Deyir, yəqini biraz da artıq olsaydı, səmada gezərdi. Onu deyir, yəqinivin qanadı köylərə apardı səni, bir an içində gəzən asimanı sənsən, sən. Sən olmasan deyə dünyada hörmətim var ona, gözümdə qaldıran ancaq cahanı sənsən, sən. Həqiqətən gör, necə orijinal beytdir. Məsələn, biz eşitmişik də deyir, Allah sənə xatiriyada bilirik. Yəni, bu qəzəlin də özünün bir tarixçəsi var. İnşallah, yəqin ki, irəliləyən dəqiqələrdə söz düşər deyərik. Yəni, Amir Bədəlin haqqı mənim üzərimdə çoxdur. Yəni, yalnız o məni Hacı Ələmdarla tanış eləməyib, eyni zamanda o Mir Cəlal Zəki bizim hamımızın gözəl tanıdığı Nizamişünas tərcüməçi Mir Cəlal Zəkinin barmaqla sayılacaq tələbələrindən olub. Allaha şükür, Miri fars dilində gözəl bilir. Eyni zamanda mühəssisanat elmini Mir Cəlal ağadan mənimsəmişdi. Amma Miri gəlib bizi ilə onları bölüşəndə demirdi ki, mən bunu bizə öyrətmək iddiasını eləmirdi. Bildiyini bizi ilə bölüşürdü. Məsələn, bugünkü gündə biz klassiklarımızı oxuyanda onlardan mən deyərdim ki, mən şəxsən öz adımdan deyirəm ki, bugünkü gündə sağ olsun bizim dostlarımız Seyid Əsrigil də bu işlərlə məşğuldurlar, bu mühəssisanatla filanla araşdırırlar, tapırlar, adbad. Bədiliyidən danışdığım mühəssisanatı qeyd elədiyin şeirdə istəyərdim elə biraz mühəssisanatla bağlı danışaq ki, nə qatır şeirə? Çünki məsələn, sən bunu yazmışsan, bayaq Mirbədəlin də şeirini dedi ki, bu xoş gəlir qəlbə. Amma elə ola bilər ki, məsələn, Peyğəmbərimizin hədislərdə gələn ya xütbələrdə olan şey, mövzuların sırf nəzmə çəkilməyi var. Mühəssisanat bundan fərqləndirir də. Məsələn, mühəssisanatın özü haqqında danışmaq istəyərim ki, necə olur ki, eyni
sözü bir nəfər sadəcə nəzmə çəkəndə deyir. Digəri heç demir, heç fəzilətlərini də saymır. Ancaq elə sənin döyüşlərinin qəhrəmanı Heydərdir, onun döyüşlərinin qəhrəmanı yoxdur, bu sən, tam əksinə. Var. O tərsini deyirsən, sənin döyüşlərin, başa düşdüm. Yəni, yalnız o da bir mühəssənatın bir növüdür. Yəni, mühəssənat çox, məsələn, bayaq indi təvazukarlıqdan kənarda olsa, məsələn, qədəmin öpdüyüm, hansı yerə qoymuş qədəmin, qədəmlə başladı, misra qədəmlə bitdi. Bunlar özləri də, məsələn, bir rəng atır. Bəli, bunlar özü də bir rəng atır. Ya vaxt, məsələn, mənim ən çox sevimli şairlərimdən biridir, icazı versəydin, ondan bir neçə argument göstərərdim sənə. Bu, məsələn, deyir, insaf edin. Əbüləsən razı, Allah ona qəni-qəni rəhmət eləsin, çünki onun məzarı da yoxdur. Düzdür, təəssüflər olsun ki, onun doğulduğu tarixlə bağlı da dəqiq məlumatlar yoxdur. Firidun Böyük Köçərli öz qeydlərində onun haqqında 1831-ci il qeyd eləyir. Seyid Əzim təzkirəsində 1834 qeyd eləyir. Ama bir başqa tədqiqatçı 1812-ci il deyir. Gör, nə qədər ara məsafəsi var. Ancaq yenə də Razinin ölüm tarixi də bəlli deyil, ancaq bir şey bu bəllidir ki, yəni tarixi əsası var. Bu qeyd olunan illərin heç birinin tarixi əsası yoxdur. Yəni heç biri tarixi əsas göstərməyib, təxmini şeirlərinə nəzər salaraq deyiblər. Çünki Razi haqqında kiçik gərək məlumat verir onun beytlərindən danışmamışdan əvvəl. Həc ziyarətindən qayıdarkən Qırmızı dənizdə bütün gəmi heyəti ilə birlikdə qərq olub. Yəni onun məzarı da yoxdur, Allah ona rəhmət eləsin deyir. İnsaf edin, bu müflis-i laşeydən əl çəkin. İnsaf edin, bu müflis-i laşeydən əl çəkin. Ağayı Qəmzə, Həzrəti İşvə, Cənab-ı Naz. Ab-ı Naz. Görürsən, məsələn, elə burada ağa, cənab, bunlar hamısı bir başqa sənət. Ya və yaxud, məsələn, bir beytdə gör, nə deyir o? Deyir, məqər gün cam-ı eşqündən içib, ey şux məhbarə. Məqər gün cam-ı eşqündən içib, ey şux məhbarə, dəyər məstanə hər saat o divarə, bu divarə. Həm bədiliyi, həm gözəlliyi, məsələn, yəqin ki, sən bayaq belə bir bədiliyidən deyir, məsələn, rədif təkrarlanır o divarə, bu divarə. Çünki günəşin missiyasıdır, elə divara deyməyi, tez-tez yer deyişmək. Amma burada görünə verib, deyir, məqər gün cam, eşq, məstanəlik, bunlar özü bir... Bir-birinə yaxın. İstiyarə, bəli, təşbih. Bəli, təşbih də var. Plus, üzr istəyirəm, eyni zamanda da tənasüb sənədindən istifadə edib burada bir-birinə yaxın sözlərdir. Mən sizin nəyi soruşmaq istəyirdim? Bunun bədiliyin əhəmiyyəti. Ədəbiyyatda bədiliy olmalıdır. Əsas odur ki, bədiliy olmalıdır. Eyni zamanda mühəssənatda qatanda orada daha gözəl olur. Yəni, mühəssənatsız o qədər şeirlərimiz var ki, yəni biz özümüz mühəssənatla yazırıq, xeyr. Amma mühəssənatı biləndə, onu oxuyanda, klassiklardan oxuyanda o bir başqa zövq verir adama. Yaxşı, istedadlı adamların hər biri, istedadlı adam, mən görməmişəm elə bir şair olaraq doğulan adam ki, o mühəssənatsız yazsın. Elə şey olmur, mühəssənatla yazır. Mühəssənatı bilir, mənim fikrim budur ya, mühəssənatı biləndə müəyyən yerdə ki, təb axsıyır, o kömək eləyir. O, məsələn, deyək ki, ikinci misra gəlib təbnə, bu birinci misranı doldurma filan, ya bunu belə gəlib, amma bunu belə deməsəm, belə etsəm daha gözəl səsdir. Mən deyərdim ki, bu bəlkə də bu proseslər redakta zamanında. Redakta zamanı mühəssənat nisbətən köməyə gəlir, bilmək. Amma belə, əlbəttə, fikir istedada mühəssənatı bilmək. Yox, təbii ki. Yox, amma məsələn, mühəssənatı mən şəxsən, belə deyək də, o Mirbədərin kitirən vasitəsini öyrənmişəm, mən Qövsünü oxuyanda, Razini oxuyanda artıq zövq ala bildi. Məsələn, biz mühəssənatı məsələn, qönçə ağzını açanda biz nə bilirik ki, məsələn, ağzı qönçəyə bənzədirlər. Bunlar klassik şeirin əsas nümunələrdir. Ona görə bunu deyirlər ki, nə bilim, Şəmin biz pərvanənin mahiyyətini bilməsək, onu oxuyanda zövq ala bilmərik. Yaxı, biz sadəcə yazmırıq, oxumaqdan da zövq alırıq da. Biz oxuyuruq şeiri. Hı-hı. Mühəssənat sözünü bilməyən zövq əhli var. Ümumiyyətlə, mühəssənat nə deyil, bilməyiz, bilməli də deyil, başqası anlamalardır. Bunlar da o mühəssənat işlənəndə oxunub, oxuyub zövq alırlar da. Amma onun adını bilmirlər, bu şərtdir, onun adını biləsən. Yəni, sən bilməsəydin, demək inanmıram ki, sən ondan zövq ala bilməsəydin, şeir yazardın ümumiyyətlə. Sən heç nə bilməyən vaxtlarda şeirdən zövq almışsan ki. Bəli, bəli. Bu
şeyleri yazmışam. Bəli, mən bildim sən nə deməksən. Yox, çünki birinci bir şeyin özü yaranır, sonra nəzəriyyəsi yaranır. Yəni indi istəyirsən, istəyir mən. İndi biz azdan çoxdan mühəssisanatdan nəsə biliriksə də, bu o deməkdir biz mühəssisanat bilməmişdən əvvəl biz klassiklarımızı oxuyanda onun artıq abu havasından, nə bilim, şeiriyyatın da öz incəlikləri var da, pillə-pillə keçirsən bunları. Şeirin özü, özlüyündə sənin üçün, sırf sənin üçün nəyə xidmət eləyir? Şeir mənə elə gəlir ki, elə sözə xidmət eləmədi. Söz özü böyük bir qüvvədir də. Yəqin ki, məsələn, söz var ki, insanın qanını qaraldar, söz var ki, insanın əhval ruhiyyəsini yüksək eləyər. Hələ dur, məsələn, şeir var ki, dinləyərsən, əsəbləşərsən. Çünki yəni şeir bilən adamsan da baxırsan ki, bu şeir deyil, bunun adı şeirdir. Məsələn, mən bu tərəfdən yanaşdım məsələyə. Çünki məsələn, mən şeirə söz kimi baxıram, mən söz yığını kimi yox. Zövq, belə deyək də, bir növ belə zövq aldığım bir şey kimi baxıram. Məsələn, şeir zövqü gözəl insanlarla, şeir zövqü gözəl olmayan insanlar var və yaxud da ümumiyyətlə şeirlə maraqlanmasa, yox, deyək ki, çox bayağı nələrsə oxuyan insanlarla. Bunların arasında o bayaqlar adətən oxunmur da, onlar telefonlarda dinlənirlər. Bəli, bəli. Bu insanla, bu insan sual yarana bilər də tamaşaçıda ki, tərzi həyatında neyi çatmayacaq? Məsələn, bu adam oxumur da yaxşı şeirləri. Zövqdən savayı neyi çatmayacaq? Kamal belə deyək də. Zövqü də başqa yerdən alır məsələn. Yəni, var düşünmək, var düşünə bilmək məsələsi var da. Təbii ki, o sən dediyin o müsbət şeirə oxuyan adam, ya bəlkə dinləyən adam, onlar düşünə bilən adamlardır. Bir də var ki, neysə yamsılırsan, təbii ki, hamının beynində müəyyən bir düşüncə var. Sadəcə həmin o düşüncəni düşünə bilmək məsələsi də var da. Düşünə bilmək qabiliyyətini şeir verir, yoxsa düşünə bilir, sonra yaxşı şeir oxuyur. Düşünə bilir deyə yaxşı. Bir növ o qabiliyyəti şeir özü də formalaşdıra bilər. Bizim verilişimizin ənənəvi sualıdır. Bir, elə bir misra ki, bunu bədii zövqünü qoyaq kənara, o misranı oxumasalar belə sən arzulayardın ki, kaş bütün bəşəriyyət və yaxud insanların əksəriyyəti kaş ki, bu həqiqəti bilərdi, bilsəydi, çox şey dəyişərdi. Elə bir misra öz yaradıcılığından. Ən yaxın dostumuz ancaq bizə bizdən yaranar. Ən yaxın dostumuz ancaq bizə bizdən yaranar. Bizə bizdən doğular təhlükəli düşmənimiz. Deməli, burada bəlli məsələdir də, ən yaxın dostumuz elə insan özü-özün olar da. Düşmən də insanın özü-özüdür. Həzrəti Yunus əleyhissalam balığın qarında olanda deyir, ya Allah, sən heç kimə zülm eləyən deyilsən. Heç kimə də zülm eləməmsən, eləməyəcəksən də. Yalnız insan öz-özünə zülm eləyir. Təhlükə sözündə çox gözəl işlədi. İnsan oradakı o insan birdən özünün təhlükəli varlığı olduğunu unutsa. Bəli. Hər bir insanın içərisində vəhşiliyi var. Bəzən də batili, haqqı batili bilib üstünə hücum açıb gedər. Bir o şeirin özünü bütün eşitsəydi. Gəzirik. Yoxdur bizim daimi bir məskənimiz. Gəzirik. Yoxdur bizim daimi bir məskənimiz. Canımız harada çıxarsa, qalar orada tənimiz. Ən yaxın dostumuz ancaq bizə bizdən yaranar, bizə bizdən doğular təhlükəli düşmənimiz. Biz bu tufanlı dənizdə üzürük, gözdən itək. Böyük eşqin kiçicik parçasıdır yelkənimiz. Girmərik özgəsinin bağına gül dərmək üçün, çünki vardır bizim öz bağımız, öz gülşənimiz. Salmışıq dən bu qara saçlara. Salmışıq dən bu qara saçlara, taley quşumuz, qonanan başımıza vermək olsun dənimiz. Bizi sözdən yaradıbdır yaradan. Bizi sözdən yaradıbdır yaradan, gildən yox, olmayıbdır dadaş ustadımız, öyrətmənimiz. Çox gözəl zövq verdin bizə. Var o. Bizim əyani dərs aldığın ustadların adını çəkdin. Qiyabi kimlərdən bəhrələnmisən? Klassiklərdə, indi məsələn, Əbdüləhsən Razinin adını çəkdin. Bəli, ən çox belə deyə, qidalandığım, ən çox belə məşğul olduğum, ən sevimli şairim. Şairlərimdən bəlkə də birincisidir. Məsələn, mən sonra Qasım və Zakiri çox sevdim, onun yaradıcılığını. Bir növ bəlkə də mənə onun yaradıcılığını sevdirən onun
həyatındakı keşməkeşlər oldu? Biz hamımız, mən də Əbdülə sən razını çox sevirəm. Yəni. O şirin şeiri sən də bilirsən ki, mənim daha çox marağım var. Amma özünü hamıya qəbul elətdirmiş bir hegemon var da deyə, türk dilli şeirdə, yaxşı mənada. Bəli. Ki, şahı hamı, hər an öz qəlbinin zövqünə uyğun şairi olsa da, məsələn, sən Əbdülə sən razını xoşlayırsan falan. Amma hamı qəbul edir ki, türk dilli şeirin demək, şahı Füzulidir. Bəli. Klassik ədəbiyyatla məşğul olanların hamı bunu qəbul edir. Onun sənin yaradıcılığında bir təsiri. Belə deyək də, Kamal, mənə elə gəlir ki, elə adın çəkdiyimiz razı olsun, ya və yaxud digərlər olsun, hətta elə lap əvvəlində ustadlar ki, adları çəkdiyi onlar olsun. Bunların hamısının yaradıcılıq həyatında Füzulinin rolu böyük olub da. Hətta mən deyərdim, əvəz olunmaz olub. Məsələn, Hacı Ələmdar Mahir deyəndə yalnız bir ustad deyəndə insanın gözünün önündə sadəcə şeirdən ibarət bir ustad yox. Həyatını Füzuli yaradıcılığına sərf etmiş bir... Həm də tədqiqatçı. Bəli, elə bir şəxsiyyət. Məsələn, elə bu klassiklar mənə elə gəlir ki, Molla Məhəmməd Füzulinin bizim bəyəndiklərimiz, bizim tanıdıqlarımız, tanımadıqlarımız, hələ tanıyacaqlarımız. Onlar bəlkə Füzulinin barmaqla sayılacaq davamçılarındandır. Bu müsbət təsirlər ki var şeiriyyatda. Məsələn, Füzuli da orta əsrlərdə, yaşadığı dövrdə mərkəzi bir rol oynayırdı. Ki bu, tutaq ki, Həbibi, Nizami-dən gələn, özünə gələn təsirləri sonra bir günəş kimi saçırdı. Məsələn, həmişə Füzulinin adının yanında Seyid Əzim Şirvaninin adı çəkilirdi. Başqa-başqa dövrlərdə yaşasalar da, başqa-başqa şairlərə. Və ən çox onun təsiri görünən şairlər var. Adlar da bir yerdə çəkilir, məlumdur. Amma bəzən də elə olur ki, biz başqa-başqa şeirlərdə, şairlərin yaradıcılığında Füzuli təsiri ya gizlin olur, ya da həmən şairdən çox danışılmır. Yəni, ya biz fikirləşirik ki, o Füzulinlə onun bağlılığın barəsində o qədər də çox danışılmır. Məsələn, tutaq ki, Sahib Təbrizinin nəzirələri var. Falan. Sənin hansı şairdə var? Məsələn, onu görmüsən, Füzuli təsirini və yaxud Füzuli ilə onun yaradıcılığının bir əlaqəsini, ruhani əlaqəsini. Həmin o adını çəkdiyimiz o mühəssənatda işlənən o gözəllikləri qövsünün yaradıcılığında tapmaq olar. Məsələn, Füzulinin işlətdiyi. Bəli, bəli. O, düz təəssüflər olsun ki, bəzi belə deyək də, ədəbi zövqə olmayan mı deyim, ədəbi düşüncəsi zəif olan mı deyim, deyir, bəziləri deyir, o elə ona nəzirə yazıb filan deyir, bunu Allah şükür sən də gözəl bilirsən. Füzulinin özünün təqlidi nəvai olub, amma Füzuliyə çox şairlərin təqlidi olub. Onlardan biri də mənə, yəni doğma olan, əziz olan şairlərdən biri Qövsi Təbrizidir. Məsələn, yaradıcılıqla, belə deyir, nəzirədən bir argument götürmək istəyərdim ki, məsələn, bir növ adama nəzirə yazmağı öyrədir. Məsələn, nəzirə şərt o deyil, məsələn, qafiyəni götürdün, vəzin eyni, rədif eyni. Ancaq orada fikirlər müxtəlif olmalıdır da. Məsələn, deyir, xəlqə ağzın sirrini hər dəm edər izhar söz, ol nəsirdir kim olur hər ləhsə yoxdan varı söz. Burada Allah rəhmət eləsin, Füzuli sözün mahiyyətindən danışır da, biz bilirik, bizim ağzımızda olan sirri, qəlbimizdə olan sirri söz izhar edir. Amma bu, Qövsü gör rəhmətliyi necə deyir? Deyir, görmənəm bir həmnəfəs ta eyləyəm izharı söz. Görmərəm bir, ləhcəyinə deyib görmənəm deyir. Görmənəm bir həmnəfəs ta eyləyəm izharı söz. Yoxsa kim ney tək mənim sinəmdə çox həmvarı söz. İndi burada amma görürsən, Qövsü başqa bir şeydən danışdı. Məsələn, burada deyə bilər də, məsələn, görmürəm bir həm fikir olsun, nə bilim, məsələn, bilim də həmdəm olsun ki, ona izhar edəm. Bu, həm nəfəs deməyində də... Həm nəfəs deməyində nəyə bağlı? Bəli, bəli. Bəli. Bu, təbii ki, görürsən, bu şey artıq özündən danışdı. Özünü, məsələn, giləyləndi, məsələn, bir həm nəfəsi yoxdur, amma bunun içi... Həm də bir o mühəssənatla öz ustalığını göstərdiyi. Bu təsirlərlə, ya məsələn Füzuli təsiri ilə, ya Qövsi, ya Əbdülə Sən Razı təsiri ilə yazdığın hansısa şeir
var. Cavab çox argument göstərmək olar. Məsələn, sən öz yaradıcılığın. Bəli, çox argument göstərə bilərəm. Məsələn, mən deyəlim ki, mən Əbül Həsən Raziyə təqlid edirəm, amma Əbül Həsən Raziyə hələ bir nəzirəm yoxdur. Amma təsirləndiyim məqamlar olur. Amma mənim bugünkü gündə Hacı Ələmdara nəzirəm var. Nəsimi ilə əlaqədar oldu. Nəsimiyə bir nəzirəm oldu. Mən Seyid Əzimlə daha çox Seyid Əzim yaradıcılığı ilə daha çox yoldaşlıq elədim. Seyid Əzimlə bir-iki tərcüməm oldu. Yəni saydıqca biraz vaxt gedər. Yo, təsirində yazdığım bir qəzəllərdən istəyərdim. Sən məsələn bir qəzəl oxuyasan nümunə istəyirsən, məsələn Flankesin üslubunun təsirində yazmışam. Şərt deyil nəzirə olsun. Nəzirə ola da bilər, olmaya da bilər. Deyir, nə olardı bununla şadımı bir şad eləsəydin? Nə olardı bununla şadımı bir şad eləsəydin? Dünya dağılardı, məni sən yad eləsəydin. İndi bu günə düşməz idim, ey qara gözlüm. İndi bu günə düşməz idim, ey qara gözlüm. Bu aşiqə vaxtında bir imdad eləsəydin. Ey dil görüb əhvalıma, insafa gələrdi. Ey dil görüb əhvalımı, insafa gələrdi. Sən gördüyün anda onu fəryad eləsəydin. Sən Kəbəni abad eləmişlərdən olardın. Sən Kəbəni abad eləmişlərdən olardın. Virana qalan könlümü abad eləsəydin. Məhbus eləyəndən məni azadəyəm, Allah. Məhbus eləyəndən məni azadəyəm, Allah. Məhbus, məhbəsdə olardım, məni azad eləsəydin. Dillərdə dadaş, sən də bir əfsanə olardın. Etmiş neyi Məcnun ilə Fərhad eləsəydin. Eləsəydin, əhsən dadaşı sən. Məhkum eləyəndən məni azadəyəm, Allah. Məhbus olardım, məni azad eləsəydin. Burada yəni, mən öz məhbusluğumu dərk edirəm də, məsələn, nə çətinliyi varsa, bilir də bu deyir, bu dünya zindandır. Yəni, mən bu zindanda özümü, əgər Allahın nəzəri olmasaydı üstümdə, mən onda məhbus olardım. Amma əslində bu məhkumiyyətimlə mən özümü azad hiss eləyirəm. Bugün mən zövq aldım həqiqətən ki, sən çox istəsəm də sadə dildə, belə ilk baxışdan sadə görünəndə mənalar, mən özümü ona görə deyirəm. İzah eləyəsən ki, var, bəzi insanlarda belə olur ki, sadə görəndə onun içində nəsə axtarmırlar. Bəli. Məsələn, biraz ya ərəb var sözü, ya nəsə görəndə qəzərin içində mütləq istəyirlər ki, batinlə insinlər. Amma müasir dildə görəndə, müasir üslubda görəndə ehtimal vermirlər. Bəzən də elə olur ki, şairin yaşını az görəndə ehtimal vermirlər ki, bu şeirin zahiri mənasından da bəli. O tərəfə nəsə deyə bilər. Nəzirədən danışdıq. Bir hər nəzirənin özü barədə tamaşaçılara məlumat verək ki, başqa sahənin adamları var. Yəqin ki, baxırlar bizə. Yəni, tərcümə nədən ibarətdir? Məsələn, tərcümə, mən Kamalın hansısa bir qəzəlinin qafiyəsini, rədifini, vəzinini götürürəm. Mən də o vəzində, o qafiyədə şeir yazıram. Bənzətmə. Bəli. Bu artıq buna nəzirə deyilir. Çünki bunu və yaxud ola bilər mən bilməyərəkdən də həmin rədifdə, həmin qafiyədə bir şey yazım. Ancaq o məndən əvvəl yazıbsa, o yəni niyyətsiz nəzir. Niyyətsiz sayılır. Yox, bir bana niyyət edib nəzirə yazırsan ki, bilərəkdən yazırsan, bir də o bilməyərəkdən də birinci yazmışsansa, deməli onun nəziri ona hesab etmək daha ədalətli olar. Nəzirənin məsələn bir müxtəlif növləri var. Biri var qafiyə ilə rədifi götürüb eyni ölçüdə yazılır, nəzirədir. Bir də var bəzən elə bir o keçmişdə yazanla bir növ zarafatlaşırlar. Yox, sən bu sözü belə demisən, mən belə demişəm. Biraz tək qafiyənin sözlərini yox, eyni misrada məsələn bu həm qafiyə sözlə hansı sözü işlədibsə, onlardan da işlədirlər. Məsələn, onları istəyərdim ki, bir sən hansı növün, necə yazmışsan, hansı növdə nəzirədir, onu izah edib sonra nəzirəni oxuyasan. Bu Seyid Əzimə yazdığım nəzirə, o Ölmərəm aləmdə səsim, Seyida Ölmərəm aləmdə səsim var mənim, qəzəlindən təsirləndim. İlk hansı misra tutdu səni ki? Ələ,
Seyida ölmərəm aləmdə səsim var mənim. Adəməm, bir cəhan adlı qəfəsim var mənim. Adəməm, bir cəhan adlı qəfəsim var mənim. Amma tənha deyiləm, dadrəsim var mənim. Tək görüb, təkliyə bilməz məni heç kim. Çünki əvvəl-axır deyilən bircə kəsim var mənim. Görən anda səni öldüm, yenə də ölmək üçün çox şükür ki, hələ biraz nəfəsim var mənim. Səsləsəm, səs verəcək səs verənim səs səsimə. Səsləsəm, səs verəcək səs verənim səs səsimə. Samma bica yerə aləmdə səsim var mənim. Mən özümdən dadaş, əvvəl səni öldürməliyəm. Mən özümdən dadaş əvvəl səni öldürməliyəm. Bu səbəbdən yaşamaq üçün həvəsim var mənim. Bu səbəbdən yaşamaq üçün həvəsim var mənim. Bir də Kemal, bir növ, bizim o klassiklarda biz daha çox müşahidə eləmişik ki, bu nəzəri ürfan biz bilirik, oxuyuruq, nə bilim, maraqlanırıq, məlumat əldə edirik, bəzilərimiz onun dərininə də gedirik. Amma mənə elə gəlir ki, biz öz, mən bunu bir neçə verişlərdə də demişəm, biz özümüz öz ürfanımızı yaratmalıyıq, özümüzü ifadə eləyə bilsək, yaza bilsək, bu daha gözəl. Məsələn, indi bir bu tək görüb təkliyə bilməz məni heç kim, çünki əvvəl-axır deyilən bircə kəsim var mənim. Bu beyti sırf mən yaşayıb elə bir növ yazmışam. Təşəkkür edirəm dadaş, gəldin bizi feyziyav elədin, xoş oldu səninlə ünsiyyət, şehirlərini dinləmək. Sağ ol. Əziz tamaşaçılar, beləliklə verilişimizin sonuna gəldik. Ümid edirəm ki, bizə ayırdığınız dəqiqələr sizin üçün də xoş oldu. Sizə eşq dolu ömür arzulayıram. Qəd ənarəl eşqəlil üşşaqə min halcəl hüda, savliki rahi həqiqət eşqə eylər iqtidar.